Terbiz sədə işini, gizir işini. Bak bu bunun ayaqları hospitaldan gəlib. Dünənlər akşam gətirib yıxılar üstüne. Bu bunun ayaqları. Bak, ayaqları. Bir ayaq. O şahımı nə günə qoydular, qalxa bilmir. Bak. Başı bak, başı apres olur. İcra hakimə gedir, məni içəri qoymurlar. Kanalımıza müraciət edən Siyazan rayon sakini Tahirə Əliyeva bildirir ki, onun oğlu Asim Zülfüqarov en saylı hərbi hissələrinin birində gizir işləyir və səhhətində problem yarandığı üçün hospitala yerləşdirir. Lakin oğluna düzgün müalicə getmir. Həkimlər hərbiçiyə qarşı səhlənkarlıq edirlər. Məhz buna görə də övladının vəziyyəti günü gündən pisləşir. Ana üzünü aidiyyatı qurumlara tutaraq oğluna yardım edilməsini xahiş edir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Tim Abdul oğlu gizirdi. Nömrəli şeydə işləyir. Hərbi hissədə işləyir, gizir işləyir. Bak bu bunun ayaqları hospitaldan gəlib. Dünənlər akşam gətirib yıxıblar üstünə. Bu bunun ayaqları. Bak, ayaqları. Bir ayaq. Bu ikinci ayağı. Bu ikinci ayağı. Buna bak. Buna bak. Həkim, həkim, mesesira, mesesira buna deyir ki, su içmə, çay içmə ki, mən sənin kateterimi ata bilmirəm. Ama nə günə qoyublar, qalxa bilmir. Bax, elə işləmir. İşləmir. Bu bunun başı. Ağızda tərpədir. Başı bax, başı apres olub. Baxan yoxdur. Bax, qıç apres olub. Çox incidir, eləmə, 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 eləmə. Kıça pres olub, baxan yoxdur, xahiş edirəm ki, icra hakimə gedir, məni içəri qoymurlar. Siyəcə icra hakimiyyəti, nə komandiri baxır, nə heç kəs baxmır, heç kəs xəbər bilmir. Aparım hospitaliyyatıza, mənim uşağımı bugünə qoyub göndərirlər üstümə. Xahiş edirəm deputatımızdan, Sadiq Qurbanovdan, xahiş edirəm, mənim uşağıma köməklik eləsin. Baxımsızlığından bahana qoydu. Yani burada müalicə eləmirlər, göndərsin, nə lazım? Göndərsin Türkiyə, göndərsin İrana. Bunun müalicəsi var. Nədir bu xəstə həkim onu bugünə qoydu baxımsızlıqda? Belə xəstə saxlayırlar, nədir bunun ayağı? Hə, bunu paparində, qayını qospitalda olub mu bu? Dünən yıxıb, gətirib atıb üstümə gedib. Yatda oldu 21 gün, nə yenə dərman elədi, nə Allahın bir tabletkasını verdi. Bu sizin gizirirsiniz, pis olun, pis işçi olun. Siz bundan xəbər bilmirsiniz, komandirdən zəng eləmişəm, komandir xəbər bilmir bundan.